Salam. 2020-ci ildə Azərbaycanda iri sosial paketlər həyata keçirildi. Baxmayaraq ki, 2020-ci il həm koronavirus pandemiyası, həm də 44 günlük vətən müharibəsi, eləcə də yay aylarında Tovuzda baş verən hərbi toqquşmalarla da yadda qalmışdı. Bütün bunlarla belə dövlət yenə də iri sosial layihələrin heç birini təxirə, ixtisara salmadı və hamısı ilin sonuna qədər davam etdirildi. Bu barədə Prezident İlham Əliyevin sədrliyi ilə keçirilən müşavirədə də danışılmışdı. İndi biz 2020-ci ilin sosial paketlərini müzakirə etmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbovu studiyamıza dəvət eləmişik. Fazil müəllim, xoş gördük. Hər vaxtınız xeyir. Fazil müəllim, əvvəlcə hamını maraqlandıran Prezidentin müşavirədə şəhid ailələri üçün əvvəllər məcburi köçkünlər, artıq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulan, amma indən sonra şəhid ailələri üçün nəzərdə tutulan artıq evlərlə bağlı bəyanatı oldu. Əvvəl gəlin bundan başlayaq. Bu proses necə olacaq? Bəli, şəhid ailələri və müharibə əlilləri Azərbaycan dövlətinin, şəxsən Cənab Prezidentin və Mehriban xanımın qayğısı ilə hər zaman əhatə olunublar. Biz bunu ötən illərin timsalında da görmüşük. Həm Birinci Qarabağ müharibəsi iştirakçılarının, şəhid ailələrinin, müharibə əlillərinin dövlət tərəfindən sosial ödənişlərin edilməsi, onların mənzil-məişət şəraitinin yaxşılaşdırılması, məşğulluğunun təmin edilməsi istiqamətində çox ciddi işlər həyata keçirilmişdir. 2020-ci ildə də şəhid ailələri və müharibə əlilləri üçün indiyədək rekord sayda, il ərzində rekord sayda 1500 mənzil və fərdi evin verilməsi ilə bağlı Cənab Prezidentin tapşırığı olmuşdur və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu icra edilmişdir. Yaxın günlərdə, yanvarın 15-nədək daha 50 mənzil və fərdi ev verilməklə 1500 fərdi ev və mənzil proqramı icra olunmuş hesab ediləcək və öz sahiblərinə təqdim ediləcək. Beləliklə, biz 2014-cü ilədək olan, uçotda duran, növbədə duran şəhid ailələri və müharibə əlillərinin böyük bir əksər hissəsini indiyədək mənzil və fərdi evləri təmin etmiş oluruq. İndiyədək dövlət xətti ilə 9100-dən çox mənzil və fərdi ev şəhid ailələrinə və müharibə əlillərinə təqdim edilib. Böyük qələbəmizlə başa çatan Vətən müharibəsinin iştirakçıları, qəhrəmanları üçün də mənzil və fərdi evlərin tikilməsi, verilməsi Cənab Prezidentin diqqətindədir və dünən açıqlanan və Cənab Prezidentin eşitdiyimiz tapşırıqları da məhz bu istiqamətdə edilən tapşırıqlardır. Dövlət başçısı bildirdi ki, dövlət qaçqınkomun balansında olan mənzillərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilməsi ilə böyük mənzil proqramı icra ediləcək. Bu proqram şəhid ailələrinə, müharibə əlillərinə şamil ediləcək, onların mənzillə təmin edilməsinə yönələcək və artıq hər iki qurum arasında bu istiqamətdə işlərə başlanılıb. Həm Qaçqınkom, həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və aidiyyatı qurumlar hökumət səviyyəsində bu mənzil proqramının hazırlanması, icrası istiqamətində detalları müzakirə edir. İnanırıq ki, yaxın günlərdə bu barədə daha geniş məlumat veriləcək. İlkin məlumat odur ki, təxminən 4700 mənzilin Qaçqınkomun balansından Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilməsi istiqamətində hüquqi işlər həyata keçirilir və o mənzillərin ünvanları, binaların ünvanları, mövcud vəziyyəti, şəraiti qiymətləndirilir. İnanırıq ki, yaxın vaxtlarda dediyim kimi ehtiyacı olan və yerli icra hakimiyyəti orqanlarında uçota duran, öz mənzil ehtiyacını yerli icra hakimiyyətləri orqanlarına əsaslandıran və icra hakimiyyəti orqanları tərəfindən nazirliyə gələcək siyahılar əsasında ardıcıllıqla, növbəlliklə bu mənzillər bizim şəhidlərimizin ailələrinə və müharibədə iştirak edən və əlillik qazanmış Qarabağ əlillərinə təqdim ediləcək. Bir şey dəqiqləşdirin, bunlar yeni binalarda, hələ məskunlaşdırılmamış binalardır. Bəli, yəni bunlar yeni binalardır. İnşallah biz həmişə məcburi köçkün ifadəsini işlətmişik. Dünən Cənab Prezident də bildirdi, keçmiş məcburi köçkünlər. Məcburi köçkünlərin böyük qayıdışı başlayandan sonra təbii ki, o mənzil fonduna da baxılacaq. Dediyim kimi, bu detallar, mexanizm hal-hazırda müzakirə mərhələsindədir. Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinə müavinətlərinin təyin olunması prosesi də davam etdirilir. Bugünə qədər neçə belə ailə və ailə üzvünə müavinətlər təyin olunub? Bəli, post-müharibə dövrü üzrə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən
geniş əhəmiyyətli və istiqamətli tədbirlər planı hazırlanmışdır və hal-hazırda o tədbirlər planı əsasında işlər həyata keçirilir. Müharibə bitdikdən sonra şəhid ailələrinin, müharibədə yaralanmış qazilərimizin həm sosial ödənişlərlə təmin edilməsi, həm onların sosial psixoloji və reabilitasiya xidmətlərlə əhatə olunması, o xidmətlərin onlara göstərilməsi, həmçinin məşğulluğunun təmin edilməsi istiqamətində ardıcıl işlər həyata keçirildi. Artıq qısa bir vaxt ərzində, bir aya yaxın bir vaxt ərzində 2000-dən çox şəhid ailəsi üzvünə prezidentin təqaüdləri, pensiya və müavinətlər ödənilməyə başladı. Bununla yanaşı 2700 nəfər vətəndaşımıza həm şəhid ailəsi, həm qazilərimizə sosial, psixoloji və reabilitasiya xidmətlərinin göstərilməsinə başlandı. 2300 şəhid ailəsi və müharibə iştirakçısı bura həm yaralılar aiddir, həm iştirakçılar aiddir, veteranlar aiddir. O vətəndaşlarımızın məşğulluğu istiqamətində işlər həyata keçirildi və burada əsas məqamı mən xüsusilə vurğulamaq istəyirəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerli strukturları həmin vətəndaşlarımızın müraciətini gözləmədən, onlar özləri şəhid ailələrinin, müharibə əlillərinin mənzillərinə gedərək, evlərinə gedərək, onların sosial problemlərini öyrənir, yerində öyrənir, deməli, onun uçotuna aparır və hüquqları yaranan bütün növ sosial təminat xidmətlərini onlara göstərir. Dediyim kimi, bu proses davam edir və inanırıq ki, bir ay ərzində, yaxın bir ay ərzində bütünlüklə sosial ödənişlərin verilməsi, hüquqlarının təmin edilməsi, məşğulluq problemlərinin həlli, həmçinin psixoloji reabilitasiya üzrə xidmətlər də tam əhatə edəcək bizim həm şəhid ailələrini, həm müharibə ailələrini. 2020-ci il, bayaq da mən qeyd elədim, həm də pandemiya ilə yadda qaldı. Pandemiya dövründə Azərbaycanda iri sosial paketlər həyata keçirildi. Onun ən kütləvisi 190 manatlıq bir dəfəlik ödənişlər idi deyə daha çox müzakirə olunurdu. Amma digər məsələlər də var idi. Bu sosial paketlərlə bağlı zəhmət olmasa məlumat verərdiniz. Bəli, 2020-ci il ölkəmizdə həm qələbə ilidir, həm də sosial sahədə çox böyük uğurlu işlər həyata keçirilən bir il kimi tarixə düşdü. Cənab Prezident də müşavirəsində bildirdi, 2020-ci il sosial sahədə çox xeyli işlər görülmüşdür. Ən əvvəl ilin əvvəlindən pensiyaların 16.6% indeksasiya olunaraq artırılması istiqamətində işlər həyata keçirildi. Minimum orta aylıq pensiyanın məbləği 13% artaraq 300 manata, yaşa görə orta aylıq pensiyanın məbləği 330 manata çatdırıldı və hal-hazırda da Azərbaycan minimal və orta aylıq pensiyanın məbləğinə görə MDB məkanında alıcılıq qabiliyyəti indeksinə görə liderliyini qoruyub saxlayır. Ünvanlı yardım proqramı, ünvanlı dövlət sosial yardım proqramı genişləndirildi. 77 min ailəni əhatə etdik 2020-ci il ərzində və burada da biz artımı görürük. 322 min şəxsi əhatə etdi bu yardım proqramı və ötən 2019-cu illə müqayisədə artıq 20 min şəxs daha artıq bu proqramdan yararlandı. Hətta ünvanlı yardımın məbləğinin də, orta aylıq məbləğinin də 15%-dək artımını biz ötən ilin təhlilində görürük. Təxminən 240 manat aylıq olaraq az təminatlı şəxslərə bu yardım həyata keçirildi. 12 min ailənin özünü məşğulluğu təmin edildi. Kiçik biznesə çıxışı təmin edildi və onlar öz ailə təsərrüfatlarını qurmaqla öz gəlirlərini formalaşdırmağa başladılar. Bununla yanaşı Nazirlik xətti ilə 100 min şəxs məşğulluğu təmin edildi, onların əmək müqaviləsilə işə cəlb edilməsi istiqamətdə işlər həyata keçirildi. Bunun içində ictimai işlər də var. Bilirsiniz ki, 38 min, 40 minədək vətəndaşımız məhz ictimai işlər çərçivəsində, haqqı ödənilən ictimai işlər çərçivəsində regionlar üzrə bu prosesa cəlb edilmişdi. Həmçinin dediyim kimi 1500 mənzil və fərdi evin verilməsi prosesi icra edildi, 400 avtomobil verildi, pensiyaların ödənişində 2019-cu illə müqayisədə 1 milyard manat daha çox vəsait xərcləndi. Bu da sosial ödənişlərin, sosial təminatın nə dərəcədə ciddi və belə deyək, əhatəli olduğunu göstəricisidir. 2,6 milyondan çox vətəndaşımıza həm pensiya, müavinət, təqaüdlərin, ünvanlı yardımın verilməsi, davamlılığı təmin edildi. Nəzərə alsaq ki, pandemiya idi, müxtəlif risklər var idi, amma bütün bu risklərə belə Azərbaycan hökuməti sinə gərdi və çox ciddi şəkildə sosial paketləri vətəndaşlarımıza təqdim etdi və təbii ki, sizin dediyiniz kimi pandemiya dövründə 600 min şəxsi əhatə edən 190 manat məbləğində bir dəfəlik ödəmə proqramı uğurla icra edildi. Bu məqsədlə 450 milyon manat vəsait xərcləndi, 6 dəfə
bu ödeme hayata geçirildi. Demek 4 dəfə 600 bin şəxsə, 2 dəfə isə sərt karantin rejimi tətbiq edilən rayonlar, bölgələr üzrə bu proqram icra edildi. Həmçinin 65 yaşdan yuxarı vətəndaşlarımıza, onlar risk qrupuna daxil təbii ki bu COVID dövründə, onların evdən çölə çıxmalarına edilən qadağalara baxmayaraq sosial xidmətə götürüldülər. Bizim Nazirliyin sosial xidmətçiləri onlara öz evlərində sosial xidmətlər göstərdilər, ehtiyaclarını qarşıladılar. Sosial tərəfdaşların rolunu mən qabartmaq istəyirəm. Onların xətti ilə 100 mindən çox vətəndaşımız ailə ərzaq yardımı ilə təmin edildi. Göründüyü kimi bu çox ciddi bir maliyyə yükü olan işlərdir və ilin sonunda Cənab Prezident bir daha şəhid ailələrinin, müharibə əlillərinin dövlət vətən qarşısında, xalq qarşısında rolunu yüksək qiymətləndirərək təqaüdlərinin artılmasından bağlı fərmanlar verdi. Bilirsiniz ki, 30 dekabr tarixində verilən fərmanlara uyğun olaraq şəhid ailələrinin prezident təqaüdü 300 manatdan 500 manata çatdırıldı. 66.7% artım deməkdir bu. Birinci qrup müharibə əlillərinin təqaüdləri 250 manatdan 400 manata, ikinci qrup müharibə əlillərinin təqaüdləri 230 manatdan 350 manata, üçüncü qrup müharibə əlillərinin təqaüdü isə 210 manatdan 300 manata çatdırıldı və milli qəhrəmanlarımızın təqaüdləri 1500-dən 1800 manata çatdırıldı. Yeni növ prezident təqaüdü təsis edildi. Vətən müharibəsi qəhrəmanlarına təqaüd növü təsis edildi və o da aylıq olaraq 2000 manat təsis edildi. Nəzərə alsaq ki, müharibə əlillərinə və şəhid ailələrinə həmçinin pensiya və müavinətlər də ödənilir. Göründüyü kimi dövlət büdcəsindən, ümumiyyətlə dövlətin həssas qruplara yönələn demək ödənişlər, sosial ödənişləri milyardlarla ölçülür və bu proses davam edəcək. Dövlət başçısının bu iradəsidir. Hər zaman bəyan etdiyi kimi Azərbaycan dövlətinin mərkəzində Azərbaycan vətəndaşının rifahı durur və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də üzərinə düşən vəzifələri uğurla icra edir. Fazıl müəllim, 2020-ci ilin böyük bir hissəsi karantin rejimi şəraitində keçdi və bu özünü məşğulluq proqramına cəlb olunan vətəndaşların bəzən sahələri elə sahələrə əhatə edirdi ki, o sahələrin işləməsinə, tutaq ki, bərbərlər var idi, dərzilər var idi, işləməsinə qadağa mövcud idi. Həmin müddətdə bu özünü məşğulluq proqramını necə həyata keçirə bildiniz? Özünü məşğulluq proqramı çox uğurla icra edildi. Dediyim kimi 2020-ci ildə 12 min ailə kiçik biznesi quruldu özünü məşğulluq proqramı çərçivəsində və bu ailələrin bir çoxu, əksəriyyəti kənd təsərrüfatı sahəsi üzrə ixtisaslaşmış sahələrdir. Yəni onların öz istəkləri daha çox regionlarda, kənd yerlərində o sahə üzrə həvəsləri olduğuna görə və o sahə üzrə ixtisaslaşdıqlarına görə, o sahəni bildiklərinə görə müraciətlərin çoxu da məhz heyvandarlıq, arıçılıq, qoyunçuluq, keçiçilik təsərrüfatı, parnik istixana təsərrüfatı və digər bu qəbildən olan demək təsərrüfatlar idi və özünü məşğulluq proqramı çərçivəsində biz Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin də rolunu xüsusi qiymətləndiririk. Çünki həmin təşkilatın xətti ilə və Nazirliklə əməkdaşlıq şəraitində regionlarda bir sosial bağlar layihəsi icra etdi. Sosial bağlar layihəsi məhz kənd yerlərində yaşayan sakinlərimizə məxsus olan, vətəndaşlarımıza məxsus olan torpaqların yenidən canlanmasına gətirib çıxar, yeni bağların salınmasını təmin etdi və bu da təbii ki, kənd təsərrüfatının inkişafına müsbət təsir edir. Biz hesab edirik ki, təbii ki, siz dediyiniz sahələr çıxmaq şərti ilə o sahələr hansı ki, sərt karantin dövründə işləməsindən qadağa qoyulmuşdur və bu müvəqqəti xarakter daşıyır. Amma ümumilikdə bu proqramdan gözləntilərimiz həqiqətən də öz bəhrəsini verməkdədir və bunun nəticəsində Cənab Prezidentin tapşırığına uyğun olaraq bu proqramın əhatə dairəsi bu ildə genişlənəcək və bu il 16 min ailənin bu proqrama cəlb edilməsi və bu proqramdan yararlanması üçün biz artıq işlərə başlamışıq. 2021 üçün planlar nədən ibarətdir?
2020-ci ildə biz bir dost mərkəzi, 3 sayılı dost mərkəzində, 3-cü dost mərkəzində istifadə verdik. Nizami, Sabunçu və Suraxanı rayonlarına sakinləri bu dost mərkəzinin xidmətlərindən istifadə etməyə başladılar və bu il üçün də daha 2 mərkəzin açılışını planlaşdırırıq. Binəqədi rayonunda yeni dost mərkəzinin açılışı gözlənilir. Abşeron rayonunda dost mərkəzinin açılışı gözlənilir. Quba və Bərdə rayonlarında da dost mərkəzlərinin açılması üçün işlərə başlanılacaq. Artıq yəni bölgələrə keçir bu proses. Bəli, bölgələrə keçir və biz hesab edirik ki, 2025-ci ilə qədər 31 dost mərkəzi istifadə verməklə bütün respublikanı əhatə edəcək. Təbii ki, burada bir sevindirici məqam da odur ki, ötən il bizim yaşadığımız bu qürurla hər zaman adını çəkəcəyimiz və xatırlayacağımız işğaldan azad edilmiş ərazilərimizin də yenidən infrastrukturun canlanması, sosial xidmət müəssislərinin orada bərpası, istifadəyə verilməsi, tikilməsi istiqamətdə də tədbirlər planımız var. İşğaldan azad edilmiş torpaqlarımızda da dost mərkəzləri açılacaq, sosial xidmət, reabilitasiya müəssisləri açılacaq. Ötən il əgər 6 sosial xidmət reabilitasiya müəssisəsi açmışsa, bu ildə bunun davamı olacaq, regionlarımızda bu əhatə edəcək və beləliklə bu reabilitasiya mərkəzlərinin əhəmiyyəti də onda xüsusi vurğulanmalıdır ki, müharibədə yaralanmış qazilərimizin müalicəsi bitdikdən sonra onların həm sosial reabilitasiyası, həm psixoloji dəstəyin göstərilməsi və bərpa prosedurlarının onlara göstərilməsi üçün bu müəssisələrin rolu xüsusilə vurğulanacaq. Həmçinin bizim gündəliyimizdə elektronlaşma məsələləri durur. Bilirsiniz ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, şəffaflığın təmin edilməsi, vətəndaş məmur təmasının sıfıra endirilməsi, minimuma endirilməsi və vətəndaşları məmnun sala biləcək sosial xidmətlərin göstərilməsi istiqamətində proqramlar icra edir. Ötən il biz 10 elektron xidmətimizi istifadəyə verdik, 15 elektron arayış xidməti istifadəyə verildi və beləliklə Nazirliyin göstərdiyi xidmətlərin sayı 61-ə çatdı. Hansı ki, bunların 34-ü proaktiv xidmətlərdir. Yəni, vətəndaşlar heç bir yerə getmədən, heç bir qapı döymədən onların sosial təminat hüquqları onların öz qapılarına gəlir. Sizə bir rəqəm deyim, 2020-ci ildə 100 min vətəndaşımız proaktiv xidmətlərdən yararlanaraq, heç yerə getmədən pensiya, müavinət, təqaüd təyinatlarını biz həyata keçirmişdik. Yəni, təsəvvürən ki, pandemiya dövründə əgər klassik qaydada pensiyaya çıxmaq istəyən, pensiya hüququ yaranan vətəndaşımız bir neçə ünvana getməli idisə, Dövlət Sosial Müdafiə Fonunun yerli şöbəsinə bir neçə sənəd verilməli idisə və o sənədlər 3 aya qədər çəkən bir prosedurla incələnməli idisə, artıq buna ehtiyac olub 2019-cu ildən bu yana artıq pensiyalar tam elektron şəkildə təyin edilir və ötən il 100 min vətəndaşımız dediyimiz kimi heç bir yerə getmədən pensiya müavinət və təqaüdlərlə təmin edir. Onların hüququ yaranan gün onların telefon nömrəsinə SMS göndərilməklə onların təminatının yarandığı barədə biz xəbər verdik və sadəcə vətəndaş bir bank filialına getməklə bank kartını əldə edir. Bununla da sosial ödənişləri əldə etməyə almağa başlayır. Yəni, dediyimiz kimi, avtomatlaşdırma işlərimiz davam edəcək. Özünü məşğulluq proqramı işğaldan azad edilmiş torpaqlarımızda geniş vüsət alacaq. Bilirsiniz ki, keçmiş məcburi köçkünlərimiz məhz özünü məşğulluq proqramının həssas qrupları sırasında, ən çox diqqət onlara yönələn kateqoriyadan hesab edirdi məcburi köçkünlərimiz. İndi onlar həmin burada qurduqları təsərrüfatları artıq öz dədə-baba torpaqlarına, öz yurd yerlərinə daşıyacaqlar və orada öz təsərrüfatlarını inkişaf etdirəcək və biz də hesab edirik ki, özünü məşğulluq proqramı məhz işğaldan azad edilmiş torpaqlarımızın sosial-iqtisadi vəziyyətinin yüksəldilməsində böyük rol oynayacaq. Aydındır. Çox sağ olun, Fazil müəllim, gəldiniz, ətraflı məlumat verdiniz. Qeyd edim ki, 2020-ci ildə Azərbaycanda iri sosial paketlər həyata keçirilib və bu barədə 2 gün əvvəl Prezident İlham Əliyevin sədrliyi ilə keçirilən müşavirədə həm Prezident İlham Əliyev, həm də Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev geniş məlumat vermişdilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov Realin TV-nin qonağı idi və 2020-ci ildə sosial sahədə görülən işlər, eləcə də 2021-ci ildə nəzərdə tutulan işlərlə bağlı məlumat verdi. Sağ olun.